Abşeron rayon Saray qəsəbəsində otaqlı evimiz satışa çıxıb. Təqdim edir Layla xanım. Çox qəşəng yerləşmədədir. Bu dəqiqə adımla deyirəm ki, əminliklə bu qiymətə 3 otaqlı bu vəziyyətdə ev yoxdur. Bura bizə Fəğan mətbəx. Şadlıq evinə yaxındır. 3 otaqlıdır, 90 kvadrat sahəsi var. Paket kupçadır. Evin torpağının da kupçası var. İkisinin də, yəni çıxarışı var. Bundan üst sənəd yoxdur. Həyəti də 2 sotun içindədir. Sanitar qovşaq hazır, gir yaşa evdir. Cüzi endirim olacaq. 67 min manatdır qiyməti, cüzi endirim olacaq. Böyük bir endirim gözləməyin. Bunu nəzərə alıb gəlin. Evimiz həm kombisi var, həm də ceyran peçi ilə isinir. Gedək həyəti göstərək. Ehtiyat su çəni var. Evin görünüşü hissəsidir. Buyur Layla xanım. Əsas yolu yaxındır. Çox içərilərdə deyil. Evin arxasından keçmək olur. Ehtiyat su çəni, kombi damı, qəşəng yerləşmədədir. Evin altı təmiz Mərkəzi betonlanıb kanalizasiyadır, əzizlər. ha. Yəni buralar o tərəflər kimi deyil. Mərkəz kanalizasiyadır. Şambo mambo yoxdur burada. Mərkəzi kanalizasiyadır. Evin altı tam betonlanıb. Bütün Səhifədə otaqların tapşırılan altından keçmək çox olur. evlərimizi görəsiz. Kamer nezarət də var əziz izləyicilər. Yəni də sarayda kim ev satır, sənin yoxsun da. Bəli, sarayda kim ev Bəli. satırsa əlaqə saxlasın. Qiymət 67 min manat. Cüzi endirim alacaq. Sənəd paket kupçadır. Həm torpağın, həm evin çıxarışı var. Yaşayışlı evdə gördüyünüz kimi əziz izləyicilər tələsin. 4-5 ilin evidir. Hələlik.